Salam, hər vaxtınız xeyir olsun, dəyərli müştərilər. Bugün sizə Xırdalanda çox gözəl həyət evi çəkib təqdim edirəm. Ev şəxsi istifadə üçün tikilib, təmir olunub, yenicə satışa çıxıb. Videonun sona qədər izləyin, bütün məlumatlar videonun daxilində qeyd olunacaq. Çox gözəl təmir olunub, 2 mərtəbəli 7 otaqdan ibarətdir. Həyətyan sahəsi kifayət qədər genişdir, gül, çiçək, ağac əkmək üçün yer nəzərdə tutulub, ağac, gül də əkilib, tam hazır. Yaşayışa tam hazırdır, kombi quraşdırılıb, xətləri çəkilib. Ümumilikdə 3 sot torpaq sahəsində inşa olunub, həyətyan sahəsini bir daha bu şəkildə çəkib göstərim. Və keçək evin içinə, evin içi ilə daha ətraflı tanış olaq. Birinci mərtəbənin yeri isti poldan ibarətdir. Evimizin giriş hissəsidir. Girişdə sağda bir yataq otağı yerləşir. Sol hissədə mətbəxtdir. Belə bir geniş mətbəxi var. Mətbəxtdən balkona çıxışdır, oturub durmaq üçün yayda, yəni qapıda boylu. Həqiqətən də çox gözəl təmir olunub, keyfiyyətli materiallardan istifadə olunub. Qeyd etdiyim kimi şəxsi tikilidir. Birinci mərtəbədə olan qonaq otağıdır. Belə bir geniş qonaq otağı. Dörd bir tərəfi qoşadaşdır. Hətta yəni ara divarlarda qoşa daşladı. Burada digər yataq otağı yerləşir. Demək, birinci mərtəbədə yerləşir. 2 yataq otağı, qonaq otağı, mətbəx və sanuzel. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbə beton üstü mərmərdən yığılıb. Burada isə qladovka üçün yer nəzərdə tutulub, artıq əşyaları yığmaq üçün. Təmiz, səliqəli, gözəl həyət evidir. Geniş həyət axtaran müştərilər üçün çox əlverişli variantdır həqiqətən də. Sənəd də tam mülkiyyət kupçadır. Bu hissədə ikinci mərtəbədə bir yataq otağı yerləşir. Burada ikinci mərtəbədə olan sanuzel. Burada yerləşir böyük yataq otağı. İkinci mərtəbənin də koridorunun yeri istifoldur. Və keçirik digər yataq otaqlarına. Ümumilikdə 7 otaqdır. Otaqlar da genişdir, işıqlıdır.